Samuqda da polis günü münasibəti ilə baş tutan tədbir milli lider Heydər Əliyevin abidəsini ziyarətlə başlayıb. Ulu öndərin adını daşıyan mərkəzdə Heydər Əliyevin Azərbaycan polisinin formalaşmasında müstəsna rolunu xarakterizə edilən stendlərinə tanışlıq maraqla qarşılanıb. Bayram tədbirində şərəfli və çətin yol keçən hüquq mühafizə orqanlarının bugün peşəkarlığının artırılması, maddi-texniki təminatının yaxşılaşdırılması, əsayiş keşiyində mətin dayandıqları önə çəkilib. Samuqda da cinayətkarların sayının azaldığı, rayon polis şöbəsi üçün yeni inzibati binanın nişası yüksək qiymətləndirilib. Peşə bayramı ilə əlaqədar veteran əməkdaşlardan və fəal polis işçilərindən bir qrupuna fəxri fərman və hədiyyələr təqdim olunub.